Moldova mətbuatı Ermənistanın mina cinayətindən yazıb. Azərbaycan dünya ictimaiyyətinin diqqətini Ermənistanın qanunsuz əməllərinə yönəldib başlıqlı məqalədə Azərbaycan Xarici İşlər Nazirliyinin bununla bağlı bəyanatı yer alıb. Yazıda deyilir ki, Azərbaycan dəfələrlə beynəlxalq qələmi mina basdıraraq dinc əhalinin ölümünə səbəb olan Ermənistanı qınamağa çağırıb. İndi isə rəsmi Bakı bir daha beynəlxalq ictimaiyyəti İrvanın öhdəlikləri pozmasına, o cümlədən qəsdən mina basdırmaq siyasətinə və minalanmış ərazilər barədə məlumatı verməkdən imtina etməsinə göz yummamağa səsləyir. Məqalədə qeyd edilir ki, 2020-ci il noyabrın 10-ndan bəri Azərbaycanın 14 mülki vətəndaşı və 6 əskəri Qarabağda minapartlaşının qurbanı olub. Xeyli sayda insan müxtəlif xəsarətlər alıb.